düşsün kameraya. Digər ayağın, mən sizə belə göstərim. Hə. Bu qabağa atdım ayağın. Daban birinci dəyər, sonra belə yeriməlidir əslində. Bu ayağı qabağa atmaq istəyirəm. Belə bükülür ayaq. Biraz da yuxarı diz də düşsün, hər yer düşsün. Uşaq bilsinlər ki, necə olur normal yürüyüş. Belə, düzdürmü? Buradan bükülür və buradan da pəncə. Artıq bu digər ayağın pəncəsi yerdə olanda arxadakı ayağın pəncəsi yerdə olmalıdır. Qabaqdakı ayağın pəncəsi yerdə olursa o doğru yeriyiş deyil. Yəni bu nevroqa getməlidir mütləq. Qabağa atanda təzən bu ayaq qabağa gedəcək də, dizdən bükülür. Qabağa atılanda yenə pəncə əvvəlcə daban yerə dəyir, sonra pəncə yerə dəyir. Yəni palsilərdə necə olur? Məsələn, adam var, dabanı yerə çatmır xəstələrin əksəriyyətində. Çəkin zəhmət olmasa. Dabanı yerə çatmır, mən belə göstərim. Dabanı yerə çatmır xəstənin, pəncənin ucunda yeriməyə çalışır, qabaqdakı ayağın pəncəsi yerdədir. Normal yeriş deyil bu. Bu müvazinətdə pozulur, bu xəstələr çox vaxtı yeriyə də bilmirlər və yaxud da ki, çox çətin yeriyirlər. İstənilən bir normal, heç bir serebral palsi olmayan bir insan özünün üstündən yoxlasa ki, mənim dabanım yerə çatmasa, mən necə yeriyərəm? Müvazinətində saxlamaq çox çətin olur həmin hallarda. Diz də buradan bükülməyə məcbur olur. Diz uzun müddət, təsəvvürlə 30 il insan belə yeriyib. Bu 30 il müddətində buradakı əzələlərin də tonusu artır. Məsələn, ayağı dizdən bükən əzələlər var, dizdən açan əzələlər var. Bu əzələdəki tonusun artması buradakı tonusun da artmasına səbəb ola bilər. Bu da buradakı və dizin açılması, bükülməsi məsələləri var. Bu ən çox serebral palsilərdə dabanın yerə çatmaması problemləri, yürüyüşdə problem yaradır. Və yaxud da ki, əks başqa bir problem də var. Dizi, məsəl üçün, belə bir yerişdə var. Ayaq, burada bükücü əzələrin gücü azdır, açıcı əzələlərin gücü çoxdur. Elə ola bilər ki, açılmış formada addımlamaq. Belə yeriyəcək. Bəs belə xəstə var ki, belə ayağını atır. Normalda biz belə, normal yürüyüşü göstərməyən necə olmalıdır? Belə ayağını atır, spastik buradakı əzələrin tonusu artıb, bükə bilmir burada, çətinlik çəkir. Belə məcbur olur ayağını atmağa. Bu artıq serebral iflicin əlamətləri. Həm serebral iflic ola bilər, ümumiyyətlə belə bir yeriş, məsəl üçün, böyük yaşlarda rast gəlsə, artıq buna insultun nəticəsində əmələ gələn tonusun artması və digər xəstələr. Məsələn, dağınıq sklerozda da ola bilir tonus artsın, artmış tonusa görə bu xəstələrin yerişi pozula bilir və mövzu da fantastik mövzudur. Botulinitoz nevroloji xəstəlik müalicəsində tətbiqi ilə bağlı. Biz məsələn, dağınıq skleroz xəstələri, məsələn, əvvəllər çox ümidsiz idilər, bundan yerişi pozulurdu, tonus çox yüksək olurdu, böyük əziyyətlər çəkirlər. Mənə Qazaxıstandan bir xəstə bizə göndərmişdilər.